İndi isə Müdafiə Nazirliyinin ən son məlumatına nəzər salaq. Müdafiə Nazirliyinin son məlumatına görə avqustun 20-si saat 15:15 radələrində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanun erməni silahlı dəstələrinin üzvləri ordumuzun Laçın rayon istiqamətində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.